Lerik rayonunun dəniz səviyyəsindən 1000 metr yüksəklikdə yerləşən Dizlipok kəndində taxıl biçin aparılıb. Taxıl biçininə dalğa ərazilərdə, maili sahələrdə biçin üçün ixtisaslaşmış dağ kombaynları cəlb olunub. Prosesdə iştirak edən Kənd Təsərrüfatı Naziri İnam Kərimov bildirib ki, Respublikada taxıl biçini yekunlaşmaq üzrədir. Bugünə kimi 80%-dən artıq taxıl sahələrində biçin başa çatıb. Ənənəvi müddətdən biz artıq 10 gün qabaq, yəni ertələmişik. Məhsuldarlıq bu illəri yüksəkdir. Respublika üzrə orta məhsuldarlıq 32 sentimetr təşkil edir. Amma bəzi rayonlarda, daha taxılçılıq üzrə bir sıra rayonlarda orta məhsuldarlıq hətta 40 sentimetr üzərindədir. Və ayrı-ayrı təsərrüfatlarda 60 sentimetr üzərində məhsuldarlıq alan fermerlərimiz də var. Yüksək dağlıq ərazilərdə biçin apara biləcək xüsusi dağ kombaynlarının alınması sayəsində dağ kəndləri və yüksək maliyyə ərazilərdə biçin problemi köklü şəkildə həllini tapıb deyən nazir, artıq yardımlı Lerik, Cəlilabad rayonlarının dağlıq ərazilərində biçin aparıldığını söylüyüb. Bu proses Şəmkir, Şamaxı və Qobustan rayonlarında da bitəcəkdir. Ümid edirəm ki, bu ildə fermerlərimiz bol məhsul əldə edəcəklər və gələn ildə artıq biz planlama işimizi artıq başlamışıq. Yəni çalışacağıq ki, bu il olduğu kimi də gələn ildə fermerlərimiz bol məhsul əldə etmiş olsunlar. Xatırladaq ki, bu Lerik rayonunda 3069 hektar sahədə payızlıq taxıl əkilib. Əkin sahələrinin əksəriyyəti dəmiyə ərazilərdə yerləşir. Artıq taxıl sahələrində biçin başa çatmaq üzrədir. Hazırda rayonda taxılçılıq üzrə orta məhsuldarlıq 22 sentnerə yaxındır. Bu da dəmiyə əkin üçün normal göstərici hesab olunur.